Real Televiziyasının Rusiya bürosu efirdədir. Azərbaycan nimətlərinin, Azərbaycan məhsullarının Rusiyada, Moskvada təqdim olunması davam edir. Belə ki, Azərbaycan Respublikasının prezidentinin göstərişi əsasında Rusiyada fəaliyyət göstərən Azərbaycan ticarət nümayəndəliyi Azərbaycan nimətlərini Rusiyaya təqdim edilməsi istiqamətində yeni addımlar atır. Və qeyd edim ki, bugün biz Moskvanın ən böyük ticarət mərkəzlərindən birindəyik və Azərbaycan məhsullarının təqdim olunduğu Azərbaycan nimətləri stendi artıq fəaliyyətə başlayır bugündən və burada Azərbaycanda istehsal olunan və ixrac olunan məhsullar təqdim olunur. Şərablar, meyvələr, tərəvəzlər, qənnadı məlumatları, hamısı Azərbaycandan bir sözlə ixrac olunan bütün məhsulları bu stend özündə cəmləşdirir və qeyd edim ki, Rusiya Federasiyasında Azərbaycan nimətləri stendinin dükanlarının açılışı artıq 2019-cu ildən başlayıb və bu həm paytaxt Moskvada, həm də Rusiyanın bir sıra şəhərlərində bu cür stendlər yaradılıb və nəzərinizə çatdırmaq istərdim ki, ticarət mərkəzlərində Azərbaycan nimətləri stendləri artıq yaradılması artıq bu sayca üçüncü bu cür stenddir və qeyd edim ki, açılış mərasimində Azərbaycan məhsulları ilə yanaşı Azərbaycan musiqisi də alıcılara, rusiyalılara təqdim olunur. Bunun əsas məqsədi isə alıcıların diqqətini cəlb etməkdir. Bu sahədə olan məlumatlarımız bu qədər. Realda qalın, ən son məlumatları bizdən alın.